Sən istərdin dostlar səndən gəlib çıxıb gəz. İstərdim, ya. Dostlarım mənə gəlsin, baxasın. Haraları gəzmək istəyirsən? Yəni, orada hələ gedirəm, orada baxasın. Çərpanlar, restoran. Dostlar. Faytada da yapamazsın. Oraları gedirəm, mən istərdim. Var dostların ki, gəlir, aparır səni. Yox. Tanıyanlar aparır. Kimlər məsələn? Gəldin Ahmet o. Sonra Rüyə xanım aparmışdı. Rüyə? Aşkı Rüyə. Çox sağ olun ki, mənə faydiyasıdır o. Çox sağ olsun ki, mənə bəzi dostlar aparır. İstərdin yenə gəlsinlər sənə apar. İstərdin ki, mənə yenə gəlsinlər aparsınlar. Başım qarşısın. Bir də ünvanı demədi, harada yaşayırsınız? Mən deyəcəm. Vəli, əgər dostlar gəlmək istəsə, ünvanınızı qeyd edə bilərsiniz ki, yəni bura gəlsinlər. Mən Surah Amir Ayda, Şühnə Surah. İndəki ünvan nə gedir? Xanlar Əşbəri, 20. Neçə? 20 mənzil. Ev 23, mənzil 1. Birinci dəfə çək. Küçənin adı nə idi? Xanlar Ələkbarov. Xanlar Ələkbarov küçəsi. 23. Ev 23, mənzil 1. Küçə 23. Düz deyilmiş. Adı nə idi bir də ki? Xanlar Ələkbarov. Xanlar Ələkbarov küçəsi, ev 23, mənzil 1. Okey. Facebookda da varsan, Veli Veli istəsələr. Basılıqdan göndərə bilərlər. Nömrədə? Sizə Instagramda da var. Vəli Vəliyev gedir elə. Yox. Vəli Fərid. Vəli Fərid. İki qardaş nə yənə Vəli Fərid? İkiniz işlədirsiniz də? Demədim, gəlməyəcək. Demədim. Üzr istəyəm. Fərid, Fərid. Bax. Vəli qardaşın. Bax, Fərid. Fərid. Gəlsin, ay Allah. Fərid, bax, Vəli necə dedi, sən də onun kimi deyə, utanma, okey? Bax, indi gəzmək istəyərsən, nə haraldasan? Kimlərlə gəzmək istəyərsən? Kimlə? Dey, dey. Kimlə gəzmək istəyirsən? Əmmi. Adın deyə? Əmmi. Hə? Hə? Nə? Kim görmək istəyirsən, deyil. Kimi? Həli. Cürət dəyərdir. Kim gəlsin? Kim gəlsin? Kim gəlsin? Möhkəm de, möhkəm de ki eşidilsin. Fərid, utanma. Bağa görsən, qardaşım vəl də deyir ki... Səsliyədim, mən atlıyorum, dedə. Qılman nətlər deyir, Fərid? Şəhər dəyir. Əlçək. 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 Ürəyindən nə keçir indi, bax, deyilən onu, Fərid. Nə istəyirsən, deyilən, çəksin, bitsin, alsın. Deyilən, hə? Deyil. Çox əziyyət verməyək.